Oktyobrun 9-da Azərbaycan Respublikasının Müdafiə Naziri general polkovnik Zakir Həsənovun rəhbərliyi ilə xidmət müşavirəsi keçirilib. Müdafiə Nazirliyindən verilən məlumata görə müşavirədə nazir müavinləri, qoşun növü komandanları, nazirliyin baş idarə, idarə və xidmət rəisləri eləcə də videobağlantı vasitəsi ilə hərbi birlik və birləşmə komandirləri iştirak ediblər. Azərbaycan prezidenti Silahlı qüvvələrin ailəbaş komandanı İlham Əliyevin Azərbaycan ordusu qarşısında qoyduğu tapşırıqlar Müdafiə Naziri tərəfindən müşavirə iştirakçılarının diqqətinə çatdırılıb. Bildirilib ki, dövlət başçısının çıxışlarından irəli gələn mühüm məsələlərin icrasında ordumuzun üzərinə düşən bütün vəzifələr vaxtında yerinə yetirilməlidir. Azərbaycan ordusunun daha da gücləndirilməsi ölkəmizin prioritet məsələlərindən biri olan təhlükəsizliyin təmin edilməsində vacib amillərdən biri olduğu qeyd edilib. Azərbaycan-Ermənistan sərhədiində mövcud əməliyyat şəraiti təhlil edildi hava hücumundan müdafiə, kəşfiyyat və əks kəşfiyyat, radioelektron mübarizə və digər bölmələrin gücləndirilməsinə dair konkret tapşırıqlar verilib. Azərbaycan ordusunun gələcək fəaliyyət istiqamətinə dair qarşıya qoyulan tapşırıqların dəqiqləşdirilməsi və müvafiq planların yenilənməsi ilə bağlı adiyyat üzrə göstərişlər verilib.